Bəli müəllim, bu günlərdə Əli Kərimli ilə bağlı bir informasiya yayıldı. Dünən yerli media bu barədə məlumat vermişdi. Sən demə Əli Kərimlinin sosial şəbəkə hesabları ABŞ və Fransadan idarə olunurmuş. Məlumatınız var idi bu barədə? Mən bu son vaxtlar mən də eşitdim. Çox maraqlı nüansdır. Mən sizə deyim ki, ümumiyyətlə Əli Kərimli dəfələrlə qeyd edir ki, mənə qarşı təqiblər var, məni sıxırlar, mənim telefonlarım, nə bilim, internetim olmur, mən heç kiminlə əlaqə saxlaya bilmirəm. İnternet blokadasında yəni deyir. Blokadaya düşmüşəm, nə bilim, nə özü haqqında belə fikirlər səsləndirir. Baxın, indi birinci deyim ki, Əli Kərimlinin özü dəfələrlə, indi biz ictimai-siyasi proseslərin içindəyik və izləyirik də, deyir o düşməni məhv eləmək üçün onun dilini bilmək lazımdır. Ona görə də biz bunları izləyirik də. Amma görmüşük ki, rahat şəkildə sən istənilən o xaricdən oturub Azərbaycan əleyhinə kampaniya aparan o bloger deyim və yaxud da indi o anti-milli ünsürlərin sən canlı yayımlarına qoşulursan, saatlarla sən orada onlarla müzakirə aparsan. Bəs sənin internetin yoxdursa, bu nə məsələdir? Bir. İkinci tərəfdən sən deyirsən ki, xaricdən əgər istifadə olunursa, mən sizə deyim ki, elə o xaricdə yəqin ki, bunun fikirləri də özünün fikirləri deyir. Elə xaricdən hazır vəziyyətdə göndərirlər ya buna, ya da elə hazır vəziyyətdə birbaşa bunun platformasına yerləşdirirlər. Əgər xaricdən sənin Facebook'un istifadə olunursa və yaxud da hansısa deməli, Fransadan 2, Amerika Birləşmiş Ştatlarından isə bir nəfər bu işə cəlb olunub. 2022-25-ci illərdə Əli Kərimlinin sosial şəbəkə hesabının aktiv saxlanılması üçün təqribən 7.000 manata qədər vəsait xərclənir. İndi ikinci bir sualla çıxır ortaya bu məlumatdan sonra. Hardan aldınız 7.000 manat? Hələ 7.000 qoyaq qırağa. Faktiki görürsünüz, özləri ona istifadə edir. Deyirlər ki, oradan qoyulubdur, onlar da aktiv saxlanılır. Yaxşı, sən əgər Fransadan oturub idarə eləyəcəklərsə səni, onda sənin burada Azərbaycan vətəndaşı kimi sənin burada yaşamağa nə haqqın var? Sən deməli dövlət çevrilişində və yaxud da ki, hər hansı formada dövlətin əleyhinə kampaniya aparanların vasitəçisən, belə deyək, onların diversantısan da, sən diversant kimi burada fəaliyyət göstərirsən. Diversantın burada Azərbaycan daxilində nə işi var? Mən elə gəlir ki, hüquq mühafizə orqanları bu fakta ciddi baxmalıdırlar. Və bu, sən Azərbaycanlısansa, qardaş, sənin sosial platformalarda çıxışın sən idarə eləməlisən, xarici ölkədən idarə olunur. Sənin əgər fikirlər xaricdən yazılıb, ABŞ-dan idarə olunur. Deməli, bunun özü böyük cinayət əməlidir. Elə bunun özü ciddi bir araşdırma mövzusudur və elə bilirəm hüquq mühafizə orqanları bu faktı elə belə qoymazlar. Ona görə ki, bu artıq bizim dövlətimizə qarşı təhlükəsizlik məsələsidir. Ona görə də bu məsələ elə bir cinayət əməli kimi də araşdırılmalıdır və siyasətçi kimi də deyirəm ki, bu bir biabırçılıqdır ki, bir siyasətçinin, bir özünü hansısa partiyanın lideri sayır, bir liderin oturub kənardan, deməli, burada sənin sosial bazan yoxdur, ya sən burada, deyək, hər hansı formada sənin sosial platformaları işlədən yoxdurmu ki, sən xaricdən oturub onları maliyyələşdirib və yaxud da onlar oradan maliyyələşdirib sənin səhifələri aktiv saxlamaq üçün pul xərcləyirlər, nə edirlər. Yaxşı, sənin öhdəçiliyin nədir onların qabağında? Adama deyirlər, mən sənə pul xərcləyirəm. Bunun özü də, yəni o, necə ki, Gürcüstanda xarici şəbəkələrlə bağlı, xarici agentura ilə bağlı ki, qanun qəbul olundu. Bax, bizdə də elə bir qanun qəbul olunmalıdır. Bax, sən əgər öhdəçilik götürmürsənsə faktik olaraq, sənə pul xərcləyirlər. Sən hələ incə bir şey deyil, o 7.000 məsələsi. Sən əgər öz platformaları işlətmək üçün oradan pul qoyub sənin sosial şəbəkələri və aktiv saxlayırlarsa, sənin hansı öhdəçiliyin var? O dövlətlərin qarşısında, Fransanın qabağında sənin nə öhdəçiliyin var? Sənin qara gözə aşıqdır. Bilmirəm, ola bilər, bəlkə də aşıqdır ola bilərlər buna, mən bilmirəm. Amma fakt budur həqiqətən də. Yəni, sənə pul xərcləyirlər bunlar. Adama deməzlər, yaxşı, pulu verirlər sənə. Niyə verirlərsə, hansı öhdəçiliyin müqabilində verirlər, hansı sifarişi yerinə yetirəsən sənə pul verirlər. Ona görə də bu tipli, bu məsələlər araşdırılmalıdır. Bu, elə biləm ki, təkcə siyasi məsələ deyil, eyni zamanda bu təhlükəsizlik məsələdir. Təhlükəsizlik məsələsidir. Bu gün bir açıqlama yayıb Əli Kərimli öz sosial şəbəkə hesabında istehza eləyir.
bu tipli informasiyalara və Amma yanılmamsa bildirir ki- özü etiraf eləmişdi ki, etiraf həqiqətən edəcəm də indi. görürsüz Bildirir ki, hakimiyyət məni internet blokadasında, informasiya blokadasında saxladığına görə mənim sosial şəbəkə hesablarımı Fransadakı və ABŞ-dakı dostlarım idarə eləyir. İndi hansı dostlarıdır, hansı xüsusi xidmət Nəyin orqanlarının müqabilində əməkdaşlarıdır, nəyin müqabilində dostlarıdır, Dostu bunlar Əli tutduğunu Kərimlə bilmirik. agah olan məsələlərdir. Biraz öncə Gülməli siz, məsələdir. bəli, biraz öncə siz maraqlı bir məsələyə toxundunuz ki, Əli Kəriminiz tez-tez, demək olar ki, hər gün bir neçə internet kanalına müsahibələr verir. Canlı yayımlarda saatlarla danışır. İddia eləyə bilər ki, bunlar canlı yayım deyil, mən bunları çəkib göndərmişəm. O zaman başqa bir sual verəyim də, elə buradan. Mütləq ki, bizə də baxacaq. Bu tipli materiallar... ağır video formatları. Bəli, 30-35 göndərilmə dəqiqə, 1 məsələsi. saatlıq Hə. video materialları buradan məsələn deyək ki, Londona, Almaniyaya, Göndərmək ABŞ-a göndərmək üçün sürətli internet tələb olunur. Bəli, O bəli. zaman sual yaranır, Əli Kərim, sən bunları necə göndərirsən? Bu qədər həyasızcasına yalan danışmaq olar. İnternetimi kəsiblər, yox belə olub, elə olub. Amma biabırçılıqdır. Ümumiyyətlə qeyd etmək lazımdır ki, bu Əli Kərimlinin fəaliyyəti həqiqətən də fundamental araşdırılmalıdır. Bunun fəaliyyətində ciddi nüanslar var, təhlükəsində bağlı nüanslar var. Özü etiraf edib ki, mənim Amerikadakı dostlarım, Fransadakı dostlarım, nə bilim, Almaniyadakı dostlarım bunları eləyirlər, pul qoyurlar, onları aktiv saxlayırlar. Bu açıq görünən bir şeydir. Yəni bunu həqiqətən də özü də etiraf. Biri var ki, biz böhtan ataq buradan, yalan deyək və yaxud da özü desin ki, yox, belə bir şey yoxdur. Özü etiraf Etiraf edir edir ki, ki, var. bəli, mənim dostlarım da. Yaxşı, dostların sən nəyə müqabilində səndən dostluq eləyirlər bir bilək də.